Baxın ay cəmat. Azərbaycan maşınlarını Kəlbəcərə buraxmırlar. Gəlib qalmışıq su qovuşanda. Rus öz maşınlarını gətirib ki, buradan yükümüz yüklənib getsin Kəlbəcərə. Bizi buraxmırlar Kəlbəcərə. Yağdan da biri də deyir ki, Azərbaycanlı. İstəyirsiniz Rus nömrəsi taxaq. Rusa deyir ki, Rus nömrəsi taxaq. Rus nömrəsi altında gedək. Baxın. Bu, bunların sülh məramlılardır. Su qovuşandan o tərəfə Azərbaycanı buraxmırlar. Azərbaycan millətini buraxmırlar. Azərbaycan bayrağı olmaz. Azərbaycan nömrəsi olmaz. Heç nə. Baxın, indi maşınlar perekrujat olunur Rus maşınlarına. Rus maşınları aparacaq Kəlbəcərə. Baxın. Heyf şəhidlərimizdən, heyf.